Bu gün təhsildə islahatlar aparılır. Bu islahatlar çərçivəsində sertifikasiya imtahanları da gedir. Təkrar sertifikasiya imtahanında 7296 nəfər iştirak edib, 3386 nəfər keçib, 3900 nəfər isə kəsilib. Bunu Milli Məclisin Elm və Təhsil Komitəsinin iclasında çıxış edən millət vəkili Ceyhun Məmmədov bildirdi. Bu universitetlər açıqlansın görə bu universitetlər hansı universitetlərdir? Yəni bu gün biz sertifikasiyanı keçiririk. Bir tərəfdən də universitetlər tələbələri məzun edir. Yaxşı, biz əgər universitetlərdə təhsilin keyfiyyətini, məzmunun artırmayacaqsa və hər dəfə dövlət bu qədər vəsait sərf edəcəksə, yenidən nəticə belə olacaq, bu həqiqətən düşündürücü bir məsələdir. Onlar harada oxuyublar, haradan bu diplomu alıblar, necə bizim məktəblərə daxil olublar və işləyiblər. İndi müxtəlif müzakirələr aparılır, amma bu düşündürücüdür. Ceyhun Məmmədov Azərbaycan universitetlərinin dünya reyting cədvəlində ən aşağı pillədə dayandığını əlavə edərək, bunun çox ciddi və düşündürücü məsələ olduğunu qeyd etdi. Digər bir məsələ isə biz bunu çox müzakirə edirik. Yəni, Azərbaycan universitetləri reytingləri ilə bağlı. Burada da mən hansısa bir ciddi səyləri, ciddi adımları, indi müəyyən fikirlər söylənilir. Yəni, bilirsiniz, bu qədər potensialla, bu qədər imkanla Azərbaycan universitetləri niyə reytinglərdə mindən aşağı düşmürlər? Nə üçün? Yəni, bu ciddi bir məsələdir. Yəni, həqiqətən, indi biz bu dövlət potensial yaradır, imkan yaradır. Amma ümumilikdə götürdükdə isə neçə müddətdir bu dövrdə biz yenə də bu məsələləri görürük. Ona görə bu məsələni də hesab edirəm üzərində işləməliyik. Həmçinin millət vəkili 8631 nəfər tələbənin universitetlərdən xaric edildiyini deyərək, bunun kifayət qədər böyük rəqəm olduğunu söylədi.